Keçirilən tədbir ilə axtarışı davam edən ümumilikdə 4 nəfər müəyyən olunaraq adiyyatı üzrə təqdim olunub. Rayon sakini Sadiq Süleymanov barəsində cinayət işi başlanıb. Araşdırma zamanı onun vəd verərək zərər çəkinə 40 min manat ziyan vurduğu istintaqla müəyyən olunub. Bundan başqa digər bir tədbir ilə rayon ərazisindəki şəxsi təsərrüfatdan heyvan oğruyan Lənkəran rayon sakini Amin Əhmədov da istintaqa təqdim olunub. Sürü kəndinə girmişəm, fermədə qoyun oğlamışam, aparmışam, satmışam. Əməllərin peşmanı. Fakt üzrə araşdırma davam edir. Novruz Vəliyev, İlgiz Abdurrahmanov, Dünya TV.